Nəcməddin Sadıqov sükutu pozdu. Belə şeylər ola bilməz. Bir neçə gündür sosial şəbəkələrdə və bir sıra xırda portallarda Azərbaycan Silahlı Qüvvələrinin keçmiş baş qərargah rəisi Nəcməddin Sadıqovun evində gizli qəbullar keçirməsi iddiası ilə bağlı xəbərlər yayılıb. Manşet az ölkə ictimaiyyətində ciddi rezonans doğuran bu vacib məsələ ilə bağlı keçmiş baş qərargah rəisi ilə əlaqə saxlayıb. Nəcməddin Sadıqov sayt açıqlamasında yayılan xəbərlərin yalan olduğunu bildirib. Bu iddialar yalandır, cəfəngiyatdır, belə xəbərlər hardandır, sadəcə gülməlidir, təbii ki, belə şeylər ola bilməz deyə Nəcməddin Sadıqov qeyd edib.